İranda alkoqol koronavirusun qarşısını ala bilər şaiələrinə əsaslanaraq saxta içki qəbul edərək həyatını itirənlərin sayı 180-ə yüksəlib. İnsanlar saxta içkinə martın 6-sından etibarən istifadə etməyə başlayıblar. İranın Fars əyalətinin təcili yardım mərkəzinin rəhbəri Məhəmməd Cəvad Muradyan vilayətdə 6 martdan bəri 427 nəfərin zəhərləndiyini və xəstəxanalara müraciət etdiyini açıqlayıb. İndiyə qədər təkcə Fars əyalətində 65 nəfərin zəhərlənmədən öldüyünü deyə Muradyan 14 şəxsin hazırda reanimasiya şöbəsinə müalicə olundu oduğunu qeyd edib. Təəssüf ki, sosial mediada alkoqolun koronavirusa nəzarət edə biləcəyi barədə şaiələr buna səbəb oldu deyə Muradyan açıqlama verib.